stüdyomuzun qonağı olduz. Bəli. Onda sizə qarşı edilən haqsızlıqlarla bağlı həm tamaşaçılarımızı, həm də eləcə də dövlət qurumlarını məlumatlandırdınız. Bəli. Sonra da sizi dəvət edəm. Bəli. Nə baş verdi? O sizin qısa şəkildə biz tamaşaçıların eləcə də Sahil Babayevin idarəsinin diqqətinə çatdıraq ki, o ən azından yayında gedəndən sonra ki, təlaş keçirdilər, başlayırlar ki, nələrisə düzəltməyə. Hı-hı. Amma sonradan o imitasiya eləyib, yalandan göstərişi göstərib, sonra da yenə mal alırlarsa, bu hər şey bilinsin ki, bu günlərim Sahil Babayev ona görə hədəfə çevrilir ki, Sahil Babayevin idarəçiliyi altında işləyən əməkdaşların hamısını deməyək. Ona görə ki, William kişi, o gün bilirsiniz, Oğuzdan mən vermişdim, onu yaydığım videoya görə bizim kanalı 40 günlük cərməliyiblər, cəzalandırıblar. Bugün xəbər aldıq ki, William kişini çağırıblar. Oğuzdan mı, Şəkidən mi? Çağırıblar ki, bəs artıq birinci qrupun verilməsi ilə bağlı göstəriş verilib yuxarıdan. Yəni, bu göstəriş veriləndə bunu hər kəs başqa cür də anlamasın ki, kimsə kimsədən qorxdu, verdi, yox. Yox. Adamın haqqıdır. Bəli. Adam yataq xəstəsidir. Bəli. Bunun haqqıdır. Bugün Şəmkirdən də eyni bir video atıblar mənə. Mən ictimailəşdirmədim işdən qabaq. Nazirliklə danışdım. Nazirlik dedi ki, Vüqar mənim, biz çalışacaq bu məsələni də həll edəyək. Çünki elə adamlar var ki, görünən dağa bələdçi olmayan kimi. Elə adamlar var ki, gözlə görəndə kifayət edəyib. Ta bunu yoxlamağa, test eləməyə ehtiyac qalmır. Mənim öz yaxın qohumum autizm xəstəsi idi. Ona da ikinci qrup vermək istəyirdilər. Eynən Yecənə xanımın uşağı kimi. Və mən apardım, onu özüm apardım. 2 nömrəli psixiatri xəstəxanası var burada, Azadlıq prospektində apardım ora. Dedilər ki, düşürdün uşağı, gətirin komissiyaya. Dedim ki, mən düşürdə bilmirəm. İki tərəfdən tutublar uşağı. Xahiş edirəm, gəlin özünü düşürdün. Komissiyanın sədri bir xanımıdır. Gəldi, belə əyildi. Hətta şəxsiyyət vəsiqəsinə birinci baxanda dedi, bu nəyə yatırsınız bura? Kibirin, şəxsiyyət vəsiqəsinə şəkilə baxan kimi. Dedi, bu bura gətirmək ehtiyac yoxdur ki, bu birinci qrupdur. Dedim, axı siz tələb edirsiniz ki, bu uşaq gəlməlidir bura. İndi zəhmət çəkin, gətirin bunu komissiya. Nəsə, gəldi maşında, baxdı, belə bir başını belə əyib baxdı. Dedi, qəməm, buna bizim deyəcək sözümüz yoxdur. Buna deyəcək sözümüz yoxdur. Və uşaq qrupunu aldı. İndi sizdə nə baş verdi? Biz əhmət olmasa, xahiş edirəm, şeydir. Dostlar, bəyənməni paylaşmağı unutmayaq. Xahiş edirəm. İmkan dairəsində bizə o köməkliyi əsirgəm mən. Buyurun, Gecə xanım. Hər kəsi salamlayıram. Bütün Azərbaycan xalqını, dəyərli izləyiciləri, Hürriyyət TV izləyicilərini. Hər kəsin bayramı mübarək olsun deyirəm. Çərşənbəsi mübarək olsun. Hər kəsə sağlıqlı ömür, bol rüzgar arzu edirəm. Və haqları uğrunda hər zaman haqlı olduğu yerdə yəni sözlərini desinlər və haqlarını tələb eləsinlər. Qorxmadan, çəkinmədən. Keçən dəfəki o müraciətdən sonra demək, Rəşad, bilmirəm, soyadı yadımda deyil, buranın əməkdaşıdır, Sosial Təminat Nazirinin əməkdaşıdır. Bizə gətirdi, qapıda məktub verdi, təkrar ekspertizə uşağı çağırmaq üçün. Yenidən ekspertizə göndərilməsi? Bəli, yenidən ekspertizə. Elə bu kişini də, William kişini də, Oğuzdan yenidən ekspertizə göndərilməsi? Yəni, reabilitasiya ekspertizə, harada ki, qrup təyin edirlər. Amma o, biz axı o vaxtı şikayət eləmişdik prokuraturaya, ora, bura ki, o xəstəyə təzyiq edirlər, otaqda belə deyil, nədir, boşum. Prokuratura məsələyə qarışdı, güya baxdı, neynədi, neynəmədi. Bu kim? Ya həkimi şey çıxartdılar ki, güya həkim. Həkim günahkar deyil, həkim orada təzyiq eləməyib. Halbuki, indi mən axırda deyəcəm o sözü. Təzyiq eləməyib həkim orada uşağa, o günahkar deyil, nə bilim, bu da odur, bu kim bilmirəm də. Orada nə məsələ idi, kim kimə nə tapışırıq verdi, kim kimin adamıdır, onları mən bilmirəm. Təkrar ekspertizə ilə bağlı, onlar bizi göndərmişdi Maştağaya bir də. Ki geçsin, təkrar ekspertizə. Keçirsin uşaq. Hansı ki, neçə vaxtı bu işin üstündəsiniz, Cənab xanım? 2 ildir bu. 2 ildir? Yox, 2 ildir. Demək bu uşaq pensiya alırdı. Normal qaydada bu diaqnozla bu pensiya alırdı. İkinci qrup alırdı da? İkinci qrup təyin eləmişdilər. Niyə məsələn birinci qrup təyin eləmirlər? Axı burada indi mən baxıram, sağlamlıq 85-dən yuxarıdır itirilib. 85-90. 90 faiz. Yəni bu uşaqda təkəbbülü kəmlik deyil. Bu uşaqda həm də epilepsiya var.
Həm Burşan gözler, göz problemi var. Burşan həm skaloz problemi var. Bak belədir. Özleri gördüdür. Üç həkim ikinci təkrar ekspertizə də baxırdı ona. Bilmirəm. Onlar orada, onların məqsədi nədir? Ümumiyyətlə, məqsədi məramı nədir? Mən bilmirəm. O açıq bazardır ora. Ora biz heç ora. O açıq bazar deməyib. Bazar olsa zaten sizden pul istəyər. Yox, mən bu qədər haqq savaş aparmışam. Bu qədər mən efirlərdə olmuşam. Yəni ki məndən pul istəməyə risk eləyə bilməz heç biri. Ki sizin yalnız da sübut yox ki başqasına pul istəyir. Yox, sonra qoyun məhkəməsi qərar verir ki uşağın fəaliyyət qabiliyyəti yoxdur. Bir dəqiqə. Məhkəmə qərarları ölkə ərazisində qeyri şəxs, bütün şəxslər və qurumlar tərəfindən icra olunmalıdır. Müzakirə olunmur, icra olunur. Azərbaycanın məhkəmə qərarını vəbsi içində, siz də mənə baxsın, biraz da vaxtalar gecim, gecə Reyqan xanım elə durdu efirdə nə bilim. Məhkəmənin nəyinə alan yox deyir, məhkəmə qərarını. Bu nə deməkdir? Yox, bu yox, çıxdı orada ki, təsəvvür edin ki, bu uşaq pensiyaya alır. Mən sonra getdim məhkəməyə müraciət elədim. Bunu fəaliyyət qabiliyyəti seyrədilər. Göndərdilər ekspertizə. Ekspertizə təsdiqlədi ki, bu uşaq xəstədir. Gəldi, təzədən çəkil sənəd getdi, yaldı uşağı. Bütün yayı xəstəxanaya daşıdım. O xəstəxanada ürəyə getdi, bu xəstəxanada ürəyə getdi. Yəni, epilepsiyalı uşaqdır. Bu fakta, mən bütün onun, bax, anadan olandan 98-ci ildə xəstəxanada yatıb. Babalar görsünüz mü? 26 ilin vərəqidir, ha. Bax, burada da qeydiyyatı var. O doğum xəstəxanasından çıxartmışam. Nə çıxarır? Bu məndə qalır. Mən onların özlərinə də dedim ki, məndə sənəd itmir. Məndə kifayət qədər sənəd var. Yəni ki, mən itirmirəm sənədləri. Mən hamısını saxlayıram, sübutlar. Bax, bu qədər sübut var. İndi nə oldu? Göndərdilər sizi təkrar ekspertizaya. Təkrar ekspertizaya bizi göndərdilər. Sonra nə vermişdilər? Biz şikayət edəndən sonra prokuratura məsələ qarışdı. Bütün respublikada nə qədər xəstəxana var. Hamısını yığdılar ki, bu uşağı təkrar ekspertizaya göndəririk. Psixiatriya ilə bağlı ki, görə bu uşaq psixi xəstədir deyil. Yəni, o xəstəxanalar, yəqin ki, oranı buranı yığdılar, dedilər, bu adamlar ispat qoyur ha, ortalığa. Yəni ki, bunların... Nə maraqları var axı burada? Məsələn, bu uşağın niyə buna pulu verməkdir? Oradan iki... İkinci qrupuna, o iki, sizin istədiyinizin arasında nə qədər pul fərqi var? 100 manat. Vallahi billahi. 100 manatdan yana bu ödəyir. Müqar müəllim, vallahi billahi. Siz bilirsinizsə, mən də bilirəm. Ümumiyyətlə, indi o pensiya məbləği nə qədərdir, mən onları bilmirəm. Bu saat o pensiya məbləğindən ümumiyyətlə mənim xəbərim yoxdur. Mən sizə deyim. Orada məni söyən varsa xahiş edirəm. Söyməyin. Gülnaz xanımdan da xahiş edirəm ki, orada mənim əgər ünvanına təhqir yazırsa onları postsun. Yox, yox, yox. Heç təhqir yazmır burada. Yəni, ne ola bilər də Sahibə bayım trolları girəm. Yox, yox, yox. Nəsə yazmağa. Yox, yox, yox. Yəni ki, bilirsiniz, mən o məbləği bilmirəm. Söhbət orada məbləğdən getmir, ev qəlmə. Məsələn, dövlət bir şeyin üstündə mübarizə aparırsa, məsələn, tutam ki, deyək ki, bir bəlkə bir 100.000, 200.000 puldan gedir söhbət, ki, bu sahib baba bu qədər dirənç göstərir, ki, yox, bu uşağa biz 100.000-i verməyək. Bunu başa düşürüm ki, ya bu hansısa bir formada don geyindirə bilər ki, mən dövlətin mənəfəyini qoruyacağım. Amma burada axı bu 100 manatdır cəmi, öz uşaq da xəstədir. Biri var ki, sən... Yox, bu xəstə uşaqdır, bu haqqı sübut xəstə uşaqdır. Bunu bütün xəstəxanaları yığdırıb, xəstəxanalar boyuna götürmədik ki, psixiatriyanın xəstəxanasını biz qəbul edə bilmərik. Təzədən təkrar ora göndərmirsiniz. Orada bir səfər 3 həkim baxıb. 3 həkim baxıb. 3 həkim də təsdiq edir ki, ağır əqli kəmliyi var bu uşağın. Həqiqətən də var. Ay, baba, mənim uşağım əqli kəm olmuyordu. Mənim uşağımı məktəbdən çıxardıb, o ki, psixiatriyaya göndərdilər, ha. Yazdılar ki, bu uşağın əqli kəm də orta məktəb oxuya bilməz, ha. Mənim uşağımda əqli kəmliyi olmasaydı, dünya aləm, bütün dünya yığılsaydı, onu mənə məcbur edə bilməzlər ki, bu uşaq əqli kəm deyə onu həyatı boyu ola bilməz, elə bir şey. Şimdi böyle kız uşağı. Mən uşağıma çox məsuliyyət deyəm. Gəlməliyim, həddindən artıq uşağa qarşı məsuliyyətli bir valideynəm mən. Getdik, təzədən bir dəyib yox. Təzədən sizi maçlar yoxdur. Təkər ekspertizə, təkər ekspertizə. Zaten onların verdiği rəyin hesaba qoymur axı bunlar. Ay yox, indi bir dəqiqə də, bir dəqiqə. Mən sizə bir şey deyim. Bu cinayət işi başlamalıdır prokurorluq. Prokurorluq ilə başlamalıdır. Prokurorluq olduğuna görə 362-311-ci maddədə iş başlamadılar. Pakvat elədi. Həkim kərimliyi ilə Fuad Məmmədov bir nəqədə qan prokuror pakvat elədi işi. Necə lazım pakvat elədi? Çə verdilər işi. Oy oy oy. Təzədən dedi ki, bəs gəlin. Səsim gəlir. Elnur. Gəlir, amma buradan çıxdı. Bəzən dedi ki, gəlin ekspertizi. Bəzən apardıq bunları ekspertizi. Bunlar bu uşağı. Bunlar deyir ki, burada bizdə psixiatr yoxdur. Psixiatr yoxdur. Dedim, bəs o keçən dəfə var idi. Günəri soğudu deyirdiniz. Mənə bilim Şəhna Mehtizadə. Bilirəm hansı qapılardadır. Yığılın, gəlin bura. Mənə ispatlayın ki, bu uşağın əqli kəmliyi yoxdur. Yox, birinci onu oxuyur. Getdi təkrar ekspertizədə nə verdilər? Rəy verin, xahişim, rəy oxuyun. Materiallar verilmiş Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Məhkəmə Psixiatriya Ekspertiz Mərkəzi Publik Hüquq Şəxsin 19-12-ci ay 2023-cü tarixli
34-51 sayılı qanundan göründüyü ki, təyin edilmiş məhkəmə psixiatrik ekspertizası nəticəsində Aysel Səlimin diaqnozu epilepsi nəticəsi yayılmış ağır əqli gerilik dərəcəsi diaqnozu qoyulmuş. Səlimin Aysel yaşar qızın yaş xüsusiyyətləri əqli psixik inkişafına uyğun olmamış və sonda və onda intellektin inkişaf səviyyəsinə əsaslı olaraq əqli geriliyin ağır forması müəyyən edilir. Ağır forması müəyyən edilir. Səlimə Aysel yaşar qızın Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tabirində olan Dövlət Sosial Tibbi Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi Mərkəzi Tibbi Sosial Ekspertiza Komissiyası tərəfindən 17-11-2020 tarixli 3-cü dərəcə əli təlim edilməsinin düzgün olub-olmaması və kimin təqsiri nəticəsində hansı qanun pozuna yol verilməsini müəyyən etmək ekspert psixiatrın səlahiyyətlərinə aid deyil. Əsas olsun ki, ekspert psixiatr rəy verir ki, bəli. Ağır formasında bu uşaq gerilik var. Bəli, bu uşaq əqli gerilik deyil, epilepsiyadır. Bu sağlam ehtizada buna deyir ki, bu ne demişdi? Mən bunda izahat verim ki, ben bunda əqlinə kəmlik görmürəm. Mən əqli kəmlik görmürəm. O ilə getməsi də ki, var, o sudura tutur ha onu, sudura. Ona da deyir ki, pripatka, mən buradan. Sağlam ehtizadəyə... Pripatka nə deməkdir ki? Pripatka da elə... Epilepsiya nə deməkdir ki, pripatka da... Yüngül pripatka da getdi özündən ayıldı. Ama mən bu yaşta çatmışam, təzgin var, ürək problemim var, başqa-başqa o əsəblə bağlı xəstəliyim var. Qoy, mənim kişanın ortası bir də pripatka tutsun da. Ürəyim tutsun, yıxılım gedim. Tutsun da, ürəyim tutsun, yıxılım gedim də. Niyə getmirəm? Bütün ev, yox, məsələn, bütün evim əziyyəti mənim üstümdə. Xəstə uşağın altın üstünü təmizləmək mənim üstümdə. Bazarlıq mənim üstümdə. O pişirib düşürmək mənim üstümdə. Nə şiş yatıram, ey? Yaxınlaşdıraq, indi gəldi ora sonra nə oldu? Bak getdi. Bu cinayət başlamasını qətlədi. Şəhər prokuroru Eşan Abbas mənə dedi ki, ekspertizadan qəyə gəlsin. Aha. Mən sən dediyin düsə, cinayət başlanacaq, həkim cəzasını alacaq. Demisən korrupsiyada, korrupsiya kimi verə getsin. Aha. Amma elə eləmədilər. Nərimin kəlimini qəşəcə bilmirəm, neynədi, neynəmədi. Bir nəqədə prokurorun böyük köməkçisi. İşi fırlatdılar, prokurorla birləşib. İşi fırlatdılar, başlamağı rədd elədilər. Ekspertin rəyini vermədi mənə. Qanunla cinayət prosesi 285-ci maddə ilə cinayət başlaması rədd olunsa, ekspertizadan rəyini götürmək, o da materialdan çıxış etmək mənim hüququmdur. Bu hüququm da təmin olmadı, baş prokuror məktub yazdı, bunu da eləmədilər. Ondan sonra cinayət başlaması rədd olundu, göndərdilər şeyə. Respublika. Respublikada həkimlər gəldi, biz orada saat 5-də bizə komissiya təyin edildi. Komissiyada həkimlər gəldi, həkim Gücbala ilə bir dənə psixiatr tapdılar. Dedi, bu da psixiatr yoxdur. Deyir, psixiatr orada psixiatr ehtiyac varsa, onda bu məşdaqiyyə təkrar nəyə göndərilir? Mənim qanunla qurban sizə. Məşdaqiyyə təkrar bilirsiniz niyə göndərdi? Bunlar rəyi dəyişmək istəyirdi. Bunlar istəyirdi ki, o həkimin sözü ilə ispat eləsinlər bizə güyə ki, bu uşağın epilepsiyası kəmliyi yoxdur. Ağıl kəmliyi. Getdim bu dəfə. Mən bir dəfə bunu yoxlamışam. Bu uşağı məhkəmə göndərib mənə, mən bunu danışdırmışam. Mən görürüm ki, bu uşaq xəstə uşaqdır da. Burada nə verildi bəs? Burada çatla çağırdı bir psixiyatr gəldi. Gəldi bir şey. Siz təsəvvürün ki, onu necə bardaqdırsa, o xəstələrə necə davranırlar, orada o hayküy, dava, qırğın, təsəvvür ki, polis yazıqlar da belə qalıblar. O bədbaq polislər, mən qınamıram onları. Orada bütün gün səhərdən axşama kimi dava gedir ortaqlarda. Xəstə ilə həkim davası. Mən bir ikisini də kameraya çəkmişəm, lazım gəlsə, onları da qoyacam, efirə öz kanalımda qoyacam. Təsəvvür eləyin ki, axı dedim, anı buyurmuşlar, gəlsinlər də, gəlin, yığılın, bir 10 həkim yığılın bura. Hələ bir fikir deyin, yazın. Rəvan razı gəlin, yoxdur, psixiatr yoxdur. Təsəvvür ki, can həkimi gəlib ora, deyir ki, mən bir göz xəstələri yoxlayıram. Günəl əli verir. Terapist göz xəstəsini yoxlayır. Göz ən apasla bir şeydir. Gözü təyin eləmək, psixikanı təyin eləmək kimi ağır bir şeydir. Gözü deyir, mən gözü təyin eləyirəm. Sonra gəlib orada Günəl Soylu kimdən söhbət gedirdi? Əvvəl səhvən dedik ki, nə bilim, bu dövdü. Yığmışdı. Onun padrogası. Padrogası gəlir, onun da adı nə? Hədiyyə. Həqiqət. Biz ilə dava edir. Günəl Soylu'nun adını niyə çəkmişsiniz? Dedim, sizin əməkdaşımız deyib onu. Orada çox qəribə bir idarə deyir, orada olan öz başına alırıq. Mən bilmirəm, heç bir çərçivə sığmırıq. Nəticəni bir yəni cümlaşdıraq, Yecənə xanım, bu evlərin o qədər materialı çəkir. Nəticəni gəldi, nə oldu, həkim gəldi, yox. Gəldi, baxdım, hayla, küllə, qara qışqırıqla, həkimin yanında xəstə var. Yoxdur, psixiatr yoxdur burada, yanında xəstələr çoxdur. Nə məqəsək, belə çıxır ki, onda o fıflaymış, nə heç o qız, nə o, nə o şəxlası, psixiatr dönmüş, nə o. Soyulusu, psixiatr görmüş, mən bilmirəm. Günlə həmən Nərmin gəldi, çıxdı, yanda da iki nə həkimlər. Əvvəl bizi ilə biraz mübahisə elədilər orada. Mübahisə elətməyə çalışdılar. Biz ona göstərdik ki, siz təyin eləməliydiniz. Baxın, Azərbaycan Respublikasının
Nazirlər Kabinetinin qərarına uyğun təyin eləməlisiniz siz bunu. Bunlar da bizə əksini sübut eləməyə çalışdılar ki, yox, elə deyil, belədir. Bu üçün burada o qərar siz var. Siz uşağı aparmışsınız oraya gedən. Aparmışam, necə? Uşağı gözünün həkimi. Aparmışam, hələ orada epilepsiya dərmanı da içdi uşağa. Verdim ki, biz orada səsküy qalxanda uşaqdır, özü nasıl olur? Amma bana ne demiyorsun? Biliyorsun ki, axır gedir özündən. Onu mən illərdir müalicələrdə saxlayıram, amma onun elə bir problemləri olub ki, bax burada indi o... Olub başqa, söhbət faktdan gedib, getdi sağında həkim... Vəkim gəldi, onu danışdırdılar. Mən axı dedim, o bir gün cavab verə bilir, o iki gün sonra cavab verə bilmir. Nə soruşdur? İnsan rəngləri belə tanımır, uşaq, rəngləri. O heç nə cavab vermədi orada, yəni... Nə oldu bən? Malkin baxır onun üzünə belə. O da belə... Nə oldu ki, heç nə cavab vermirsən, zorla ki, sən mənə neyəsə cavab verməlisən, ay balım, biz isə cavab verərik, o uşağın ümumiyyətlə səsi çıxmır evdə, biz 10 dəfə, mən onu çağıram Aysir, deyirəm, abu, bu səsi niyə gəlmir, abu, niyə hay vermir, gedirəm, deyirəm, bizim özü öz aləmindədir, onun başı işləmir axı bu uşağın. Bu uşaq əqli kəmri uşaqdır, özü ağır xəstə uşaqdır, elə belə deyil. Dərman içməkdən də bunu o qədər dərmanla biz plikaçət eləmişik ki, bizim rolu o, süs. Belə baxır uşağa belə. Hayır, qəşəng uşaqdır, gözəl uşaqdır. Ama gözəl uşaqdır, başa düşürməyib. Başa düşürəm. İndi bu Allah verib, bu xəstə uşaqdır. Mən buna neyə bilərəm? Həkim nə dedi? Son qərarı verir. Həkim nə dedi? Son qərarı baxdı. Bu üçün baxdı son qərarı. Baxdı, götürdü kağızları, o bir iki dənə kağızları, məhkəmə qərarını, təkrar ekspertiza rəyini, onu bunu. Hə, bəs bir aydan sonra, ay yarımdan sonra şey verəcəyik, qərar verəcəyik. Bir aydan sonra, düz bir ayın tamamında qərar verirlər. Təzdən ikinci qrup təyin edirlər. Özlərindən özlə burada yuxarıda yazır F02.8. Yəni başqa republikaya təsib olunmayan dəqiqləşmə xəstəliklər zamanı o demensiya nəticəsində ağız zəifliyi, yəni dərin ağız zəifliyi, ağır ağız zəifliyi, yəni qızdırılma, təkrar qızdırılma götürür özündən. G40 qoyur, epilepsiya. Yaxşı epilepsiyası var, başa düşürüm. Yazırsan ki, kənar şəxs nəticəsində dərin ağız zəifliyi baş verən təkrar qızdırılma tutmaları kənar şəxsinin qulluq nəzarətinə ehtiyacı var. Və sonra yazır, əməl zəmanəti, kənar şəxsin nəzarəti altında xüsusi məsuliyyət tələb olmayan peşələr üzrə işləyə bilər. Saxta sənəd üçüncü maddə. Yəni, yazır ki, işləyə bilər. Çoxdan deyir, işləyə bilər. Üçüncü maddə, cinayət məcəlləsinin, 320-ci maddə. Bir uşaq ki, gedir. 21-dir, rüşvət. Ay, mənim, ay, bir qarman, bir uşaq ki, gedir, ayaq yolunda oturur, mən gedim, ona 30 sin yuram. Bir uşaq ki, mən kim izirəm amamda. Bir uşaq harada gedim, işləyə bilər. O ki, tələb olmayan peşələr harada var? Onlar elə bir iş yerləri bilirlər ki, məsələn, versinlər sizə ki, gedib işlətin uşaq orada. Ayman, bu özünün idarəyə bilmirik, sən onu qapıdan bağlı bıraqsan ki, get bir dənə... Onu verən kimdir? O həmən o... Gülür Əlverdiyeva, həqiqət bir də Nəğmin. Bu da bolaq. Bilirsin, bunu keçənə... Yəni, nəqədə prokuroruna şikayət verəm. Keçənə Şahla Mehtizadə yazanda. Bax, bu söz var idi keçən dəfə, bu söz. Bu söz dəyişilməlidir. Bunlar burada faizi dəyişiblər, 70% dedim. Hansı ki, 85-90% onu dəyişiblər, tarixi dəyişiblər. Əməl zəmanətin ya yadlarından çıxmayıb, ya da bilərəkdən saxlayıblar. Öz 5 ildə evi, 5 ildən sonra sağalacaq. 5 ildən sonra sağalacaq. Bu dəyim odur, bir başa birinci qrup çıxırlar. Məhkəməm onu fəaliyyət qabiliyyət cəlan edib, onu da bu ekspertizə deyir ki, bu sağalmayacaq. Hələ birinci dəfə mən gedəndə ekspertizə deyir. Dedim ki, bəlkə bu nə baxsa düzələr eləyər, böyle bax düzmə. Düzəl xanım, 10 il sonra da... 5 ildən sonra belə çıxıb, bir də tərdən dayandıracaqlar. Bizim tələbimizdir ki, cənab baş prokuror və cənab Əli Nağıyev, xahiş edirik sizdən, prokuror funksiyasını yerinə yetirəm, girin o binaya, bu tipi sosial ekspertizi, araşdırma aparın. Mütləq DTX o binaya girməlidir. Ora heç kəs girəmmir. TİSEK-ə girməlidir onlar. Ora girəmmirlər də, heç kəs girəmmir. Niyə? Girəmmirlər də bilmirəm. Gördün, orada giriş qadağandır. Qadağandır, mən sadə ilə məlumə müraciət edəcəm. Və bir aydan sonra... Yekunlaşdıraq. Siz mənimkən verəcəksiniz, mənim Əliyevə, Mehriman Əliyevə müraciət edin. İndi mənə bir yalancı çıxartmağa kimlərsə çalışırsa, buyurun, 98-ci ilin kağızı, o pripatka deyirdi Şahla Mehtizadə. O pripatkalı uşaqdan, orada nə qədər həkim var, ha? Allah da Allah, ondan da ağırların olan hamısına qismət eləsin. Amin, mən amin deyəcəm. Hamısına qismət eləsin və mənim 26 il uşaqla çəkdiyim əziyyət var, ha? O əziyyət yalan olsun, olan ki, gerçək olsun. Amin, ona da amin deyirəm. Hə, baxın, vəziyyəti növbatoluğun məsələti. O da nevpatoq baxıb uşağı, o 98-ci ildəki xəstəxanada yatırdı. Vəziyyəti son dərəcə ağırdır, huşsuzdur. Gözlər, nə bilim nə, açılıb, baxışları bir nöqtəyə zillənir. Ətraf hipertonus müşahid olunur. Bu, bilirsiniz, bu epilepsiya keçirdəndən sonra bir saat belə qalırdı bu uşaq.
Onun ki mən müalicələr eləmişəm. Buna bax həkim dedi müalicə elə yeganə. Birində bunu vuracaq epilepsiya. Bu uşaq belə qalacaq ha. Hə, paraliz olmuş qalacaq. İndi bunlar deyirdi ki, yəni sən o vəziyyətdə gətirdin onu bizə. İndi uşağa ikinci qrup verdilər, eləmi? Yox, verilmir. İkinci qrupu təzədən qaytarıb, həmin o əvvəlki ikinci qrup necə ki, o 5... 18 yaşına qədər... Bəli, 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 necə ki, 18 yaşına sotanı... Ama birinci qrup vermirlər da. Birinci qrup konkret vermirlər. Bu söz burada niyə qalmalıdır ki? Kənar şəxsin nəzərəti altında, mənə bilim nə... Mən təhkəm bilə qədər mən Pakonu Ərzə ilə müqayisə etmişim ki, bak kimdən... Mənə bilim doğrusu çıxartmağı... Vəziyyətiniz deyilən yarım sana yaxdır. Baba, doğrusu, doğrusu evindən olan kağızdır, burada da yazılıb onun vəziyyəti. Yəni ki, onun doğulanda da onun o problem sindromla doğulur. Onların zaten mənə ehtiyac yoxdur göstərək. Əsas o ki, son qərarı bəllidir, ortada. Beynəlxalq təşkilatlara kağızlara vaxtı 2017-ci ildə, 18-ci ildə iki dəfə BMT-nin baş ofisində şey eləmişəm, rəsmi qaydada. Yəni, şey eləmişəm. Ev məsələsinə görə. Ev məsələsi olanda. Ev məsələsinin acığı da bizdən çıxırlar. Dövlət binası çıxırlar. Bunlar bizdə havalı. Bəli, bəli, bu ev məsələsinin haqqını çıxırlar bizdən. Baxın, bax, İnsan Hakları Təşkilatı, Avropa ABŞ Dövlət Departamenti zat hamısına baxın bu kağız o vaxtı gedib. Yəni məni yalandan onlar yalançı çıxarda bilməz. Səlimlə Aysel ingilis versiyasında baxın. Baba gedib hələ bu uşağında sənədini o vaxt təqdim eləmişəm ora mən burdan. Ol, başqa deyəcəyiniz var yəni. Mən başqa deyəcəyim var. Mən bu epiqrazdan dəyişib. Tamam. O məhkəmə qərarına uyğun. Məhkəmə qərarına uyğun. Ekspert rəyinə uyğun. Ekspert rəyinə uyğun. Tərtib olunmasını tələb eləyirəm. Bax, bu söz buradan çıxmalıdır. Amma bu bir söz var ha. Yəni işləmək, işləyə bilməz. O işləyə bilməz. O ağır əqli, kəmli insan heç yerdə işləyə bilməz. Ona forma 86, heç bir həkim vermir. O ağlı başında olan adamın işi yoxdur. Ağır səhv. Bunlar bilirsiniz, nə edirlər? Mən sizə deyim. Düşürlər o xəstəxananın üstündə. Xəstəxananın üstündə niyə düşmüsünüz? O ailəsini çapdı ya bir uşaq. Həmən uşağı belələmişdir. Ekspertiza. O məhkəmə tibbi ekspertiza o uşaq adam vuranda o vaxt 18 çatına vurmuşdu. Bildiniz söhbət kimi gedir. Sizə adını çəkmək istəmirəm ki, onu da qoluma qarabası üstümə gəlməsin. Yəni o uşaq o psixiatriya yazmışdı ki, o psixi problemlidir. Eynən sizin kimi, bana belə bir şey eləyiblər ki, nə bilim, nədir, nədir, gedib o da pulunu verib. Poliklinika həkimi də yazıb ki, bu gedib işləyə bilər, gedib. Belə çıxır ki, mən də bu uşağı gedib. Yox, bir dəqiqə. Uşağım... Sözdəşdə yeyəcəm, yarım saat keçdi, mənim işim getməlidir. Belə çıxır ki, mən də gedib haradansa buna yalançı o kurslardan meçəsinə diplomu zadı, nə bilir, vəsiqəsi alıb, bunu aparıb orada elə o şəhmə mehdizadələrinin zadının yanında işə qoya bilərəm. Bu uşaq işləyə bilər orada da, bunlar ki, bunlar elə görür də, mən bilmirəm. Mən sizin tələbiniz nədir? Mənim tələbim babada bu var, ha, bu. Bu xəstəlik kağızı. Bu, ekspert rəyinə uyğun, məhkəmə qərarına uyğun. Burada məhkəmə necə onu fəaliyyət qabiliyyəti elan eləyib. Necə ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı var ki, 85-90%. Birinci qrup. AQ 34 yazıb, burada həkim. Bəli. Baba burada. Bax. Ey, o. Katriya, bax, orada. Deyilir mənə də. Bax, AQ 34. Bunu dəyişmədən, dəyişmədən, ağıllarına başlarına nə gəldi yazmasınlar, dəyişmədən. Bax, burada nə var? Burada. Xəstəlik. Tarixçəsi, nə deyir, nə deyir, nə deyir. Baba, bunların hamısını burada qeyd eləsinlər. Qrupu düzgün versinlər. Valla burada bizdə bir məsəl var. Deyək ki, bu dəyirman deyir, öz işin görür. Baxca sadəcə baş ağrıdır. Bu bizimki buna gedir. Bu dəyirman orada öz işin görür. Dəyirman bütün bu boyda şeylər baş verir burada. Ekspertizdən rəyi var əlində. Ekspertizdən həkim bu psixiatrdır. Əgər bu psixiatr deyilsə bu başlanğıcda nə işləyir? Yox, psixiatr, uzaqlaşdırın da onları oradan. Vitekta, vitekta. Ya göndərin vitekta, ya da uzaqlaşdırın. Ay, bana xəstə xalan günahı yoxdur, həmən o uşağı da elə eləyiblər, çıxdıqda ailəsini çapdı. Belə çıxır ki, onda gəlib bugün bizim də evdə bizi çapacaqlar, sonra gəlib mənim uşağımı tutacaqlar ki, yox, bu dəli var idi buranın evində, nə olsun ekspert belə, şey, rehabilitasiya belə yazıb. Yox, bu uşaq eləyib, bu çapıb bu ailədir. Bu nə deməkdir? Müslümanın bütün rəylərini bunlar şey edirlər. Plakatı qədər ekspertizə keçirdi be. Çünki plakatı funksiyasını yerinə yetirməlidir. Bu nədir? Kəlim etsadı... Plakatı burada haqlısın. Plakatı dinləyici qaldırmalıdır. Çağırmalıdır həkimləri orada, oturtmalı deməli gəl görürüm. Başdağa buraya verirsən, buraya verirsən. İndi gəl görürüm buralar. Hansı haqlıdır bunlar? 362. Hər kəsə özünü sübut eləmək. 313. 3 tane statiyası var. Eşan Ömerov deyir, mən neyiniyim? Mən buradan İrəm Əli biləm Əli. Bizim ailəni şəxsən siz tanıyırsınız. Yaxşı tanıyırsınız. O qədər biz müraciətlər eləmişik ki, yəni biz beynəlxalq təşkilatlara qədər gedib çıxmışıq, yəni elə tanıyır bizi. Və bilir ki, bizim evdə həqiqətən gözdən əliyir və psixi problemli uşaq var. Bunu bilir. O idarədə, o anan dayılarının idarəsində, o rehabilitasiya, tibbi sosial ekspertiz idarəsində oranı bardağa döndəriblər. İlham Əliyev, Mermən Əliyeva.
Mən sizə müraciət edirəm. O idarəyə xahiş edirəm, əlin ağrıyır. Mən bilmem sizin başınız nəyə qarışıb. Yəni hər halda öz işinizlə məşğulsunuz. Amma o bir idarəyə də gedin, baş toxun, baş vur edin, baxın görün gördə. Onların gücünü nəzərdə tutaqlar, orada xəstələrin başına için onu açırlar. Belə olmur axı. Mən bu məsələdə sizinlə tam haqlamı, tam razıyam. Mən burdan ilham əlirəm, müraciət edirəm, elvan əlirəm. Ona mütləq yoxlama getməlidir. DTX-a girməlidir ora. Oradakı o saxta diplomlu həkimlərin, bilim müəssisələrində gedib oradan burada diplom alıb gəlib. O bütün əbrim Elşadın Universitetini qutarıb, bu bütün əbrim Aranı qutarıb. Saxta orada dürüst düzgün şey yoxdur, psixiatr yoxdur. Psixiatr problemli insanları təyin eləmək üçün Vüqar müəllim, ora. Çox xahiş edirəm, çox başlağıdan ya 2 saylı poliklinikadan həkim təyin olunsun ki, gəlsin psixiatr problemli insanları yoxlayan günü, o gəlsin 2 saat orada ekspert kimi baxsın olara. Bu məsələni mən həm də patronata qazet vasat vasitəsilə də şey edəcəm. Və mən bu kağızla razılaşmıram. Bu kağızı dəyişməlisiniz. Vüqar nə idi onun familiyası? Ananın sözçüsüdür bu. Anar Bayramovun sözçüsüdür. Vüqar doktor. Doktorsa da dedin ki dəliliyi təyin edə bilmirik. Bunu sizin bilmirəm. Reception yazıb, yoxsa sənin o saxta diplomlu həkimlərin yazıb. Bir yuxarıdakı, nə aşağıdakı bu mübahisəli məsələdir. Mənim Vüqar müəllim, ümumiyyətlə fikrim var ki, artıq onları məhkəməyə verəcəm. Oldu ya canım. Və verəcəm də. Həm məhkəməyə müraciət eləməkdir, həm də bu mən o sizin dediyiniz məsələni artıq yazdım da bura. Mütləq. Reabilitasiya mərkəzinə ya konkret olaraq psixiatr həkimlərin dəvət olunmaları konkret. Mütəxəssis. Ya da mənə göz doktorunu gətirib qoydu psixiatr. Bəli. Psixiatrı gətirib qoydu deyək ki, mən bir doktoruyam. Bir şey ki, beyin 1/3-ü mayədən ibarət. Beyin dağılsa yığılmır. Baş 1/3-ü, insan hərəkətinin 2 dənə şey orqan təyin. Baş beyin bir də onu. Ay dərmanı. Beyində problem onda yerə bilməyəcək. Beyində problem onda bir çox. Başlanacaq. Psixiatr baxır buna. Həmin o səliqəli formada mən o uşağı məşğələyə aparmışdım. O baxdı, onun ilə danışdı. Bir neçə dəqiqə danışdı onun ilə. O təyin edə bilir ki, bu uşaq dəqiqli kəmlik var. Amma Şahlam Ehtizada deyir ki, uşağın dilik kibası o qədər səliqəli idi ki, saçı da səliqəli hürülmüşdü. Mən onu darıya bilmərəm ona kimi. Bir dəqiqə. Tərbini dəyişdi o izahatı ki, sizə heç çıxmasın. O belə dəli günündə var, baxmırlar da. Dərsxanada deyil axı. Yox, düşünmürəm o xəstəxananın üstündəki xəstəxana günahkardır. Ay balam, ailəmlə aparıb uşaqlarınızı atır üstünə. Ay valideynlər, bir uşağınızla məşğul olun. O yazıq həkim neynəməlidir sizə? Deyir ki, ay nə bilim, qat cisim kişi kimisə nəyinə. Dəlidir, çatışdırma başı, bu onu vura bilir, o buna vura bilir. Orada nəzarət, iki dənə, bir dənə meçistir olur, bir dənə həkim olur. Hamısı nəzarət edə bilmir ki. Hanı o bayanını bir dənə deyirdi, hərbiçi dedi ki, məni aparıb biri gəlir üzümdən öpür, biri gəlir məhzə. Xəstədir, balam, əqli problemli insanlardır. O uşaqdır, bir də görsən, məni gəlir qucaqlayır, zat belə, hədən ehtiyat edirəm, deyirəm, bir dənə boğu beləməzir, amma yenə də uşaqdır. Baxma, bir də görsən ki, öz aləmindədir, bilmirsən orada nəyi həll edir. Olur ya, İnşallah məhkəməyə verilsin, biz də Allahın izniyle bir də məhkəməyə bir baxaq görək bu məsələ nəyə? Orada İlham Əli, Mervan Əli ilə qarışmalıdır məsələyə. İnşallah ki, qarışmalıdır. Mən də yeni tətək eləyəcəm, çünki proqram qazet demişəm, proqramın cavabını gözləyəm. Olur, təşəkkür edirəm, Allah var edəsin. İnşallah ki, düzələcək. Əslində, burada mən, dostlar, bir şey deyim. Bu sahə o qədər həssas bir sahədir ki, baxıram, dünənlərim bir məlumat veriblər ki, 8 minə yaxın adama əlillik verilibdir. 8 minə yaxın adama əlillik verilibdir. Hə, bunu da bir fəxrlə deyirlər, ha. Fəxrlə, yəni ki, bir 8 min adama əlillik verilibdir. Əslində, baxsan, ölkə əhalisinin böyük əksəriyyəti bu dəqiqə əlillik. Sizin xəbəriniz var onunla. İnsanları elə bir psixi duruma salıbsınız ki, ölkənin yarısı əlillik, kişi. Ona görə cəmat pensiyaya qaçır. Bu bir. İkinci. Vətəndaşların pensiya üçün savaş açmasının iki səbəbi var. Biri gerçəkdən var, indi Yecan xanımın övladının bilirsiniz, xəstədir. Konkret aparır, psixiatr qərar verir, rəy yazır, yoxluyur, testdən keçir. Bu psixiatr özü də çox gözəl bilir ki, çıxartdım mı indi, gözləyim mən?